Xırdalanda Heydər Əliyev prospektində tam yolun kənarında, dəyərli izləyicilər, sizlərə çox mərtəbəli binanın orta mərtəbəsindən 3 otağa düzəlmə, tam evro remontlu belə bir gözəl mənzil çəkib təqdim edirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Gördüyünüz kimi çox gözəl belə bir işıqlı bir mənzildir. Gördüyünüz belə bir gözəl evimizin qonaq otağımız var. Tavan hissəsinə dekor yığılma, gizlin işıqlar və çox sayda spotlardan istifadə olunubdur. Mənzilimiz yarı əşyalı satılır, dəyərli izləyicilər. Sənəd kupçadır, çıxarışımız əlimizdədir. Dövlət ipotekasına da yararlıdır. Alıb həmən də qeydiyyata da düşə bilərsiniz. Belə bir sizlərə təqdim eləyim. Və buradan gördüyünüz kimi bura evimizin dəhliz hissəsidir. Dəhlizdən bütün otaqlar hamısı bölünür. Çöl giriş qapısıdır. İstilik sistemləri kombi işlək vəziyyətdədir. Telefon xətti, internet xətti hamısı mövcuddur. Binamızın iki geniş müasir lifti mövcuddur. Burada yerləşir mətbəx otağımız. Mətbəx otağımız qanuni öz yerindədir və eyvanımıza giriş-çıxış mövcuddur. Evimizin ümumi sahəsi 86 kvadrat metrdir. Yəni mətbəx otağımız da genişdir, rahat oturmaq olur. Mənzilimizdə gördüyünüz mətbəxdən sadəcə elektronikalar götürüləcək. Mənzildə bütün kommunallar mövcuddur. Qaz, su, işıq daim fasiləsizdir. Burada da digər iki yataq otaqlardır. Burada yerləşir evimizin valideyn yataq otağı. Valideyn yataq otağında da yataq dəsti gördüyünüz mebel qalır. Sadəcə uşaq beşiyi götürüləcək və bir də bu gördüyünüz yük çıxarılacaq. Qiymət, start qiymət 142 min manat. 142 min manata bu gözəl mənzilə sahib ola bilərsiniz. Burada da kiçik uşaq yataq otağı nəzərdə tutulubdur. Baxın, belə bir otaqdır. Yəni alan adam buranı ya uşağına görə də, ya da mebellə yığdıra bilib, qladovka eləyə bilər, geyim otağı kimi. Və burada yerləşir evimizin hamam otağı, sanuzeli. Tam təchizatlıdır, işlək vəziyyətdə və burada da yerləşir sanitar qovşağı. Ayrı-ayrılıqdadır və çox bu evlərdə müsbətdir hamam otağı ilə sanitar qovşağın ayrı olması. Ən əsası da nədir, dəyərli izləyicilər? Sənədimiz kupçadır, çıxarışımız var, çox gözəl bir mənzildir. Yəni qonaq otağını görə bilərsiniz, çox əladır, çox zövqlə yığılıbdır. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə eləyə bilərsiniz. Bu günə bu qədər, sağ olun, salamat qalın.